ABŞ'ta sosyal şebekelerde yayılan video çarx geniş rezonansa səbəb olub. Miami polisi video çarx yayıldıqdan sonra hərəkətə keçib. Bir az xarici mətbuata istinadən xəbər verir ki, kadrlarda yarı çılpaq üç model əlləri qandallı halda polis idarəsinə tərəf addımlayır. Onları isə özündən razı bir polis əməkdaşı müşayiət edir. Sözügedən polis əməkdaşı William Baker xidməti formada saxta həbs zamanı polis idarəsinə aparılan qızların yanı ilə addımlayır. Kadrlardakı qızlar Instagram modelləri Frances James, Gulina Kissinger və Maddie Belder modellər kadrları öz səhifələrində də paylaşıblar. Fransiya eyni zamanda Playboy ulduzudur. Sosial şəbəkə izləyicilərinin əksəriyyəti video çarxı tənqid edir. Bəziləri qeyd edir ki, polisə qeyri-ciddi və vicdansız insanları işə götürürlər. Bəziləri isə zarafata bu qədər ciddi əhəmiyyət verməyin, vaxt itkisi olduğunu qeyd ediblər. Amma polis rəisi Bikeri işdən azad edib.